Salam, videomuza hoş gəlmişsiniz. Kanala abunə olub videonu bəyənməyi unutmayın. Elə isə keçək videoya. Bugünkü videomuz şamanizm dini haqqındadır. Bu dinin maraqlı inancları haqqında sizə məlumatlar verəcəm. Şamanın ruh dünyası hesab edilən dünyanı anlamaq, onunla əlaqə qurmaq və həmin transcendental enerjiləri bu dünyaya ötürmək üçün fərqli şuur halına keçməsini özündə ehtiva edən spiritual tətbiqat. Şamanizm dini tətbiqat sistemidir. Tarixən o tez-tez yerli və qəbilə cəmiyyətləri ilə əlaqələndirilir. Bura digər dünya ilə bağlantısı olan şamanların xəstələri yaşlaşdırmaq, ruhlarla əlaqə qurmaq və ölülərin ruhunu ahirət dünyasına apara biləcək gücə sahib olduğu inancı daxildir. Asiyalı və qərbi ziyarətçilərin əsrlər boyu qeyd etdiklərinə əsasən, şamanizm Şimali Asiyada Sibir köklü xalqlar ilə xüsusilə bağlıdır. Bu əvvəllər Avropa, Asiya, Tibet, Afrikada, Şimali və Cənubi Amerikada geniş tətbiq olunan bir ideologiyadır. Bu tanrıların, şeytanların və ruhların əzadlarının dünyası kimi fövqəli təbii fenomeni olan inam üzərində qurulmuşdur. Valentin Haqdayev Olxan Adasının əsas şamanıdır. Gündəlik həyatınızı əslində bir şamanist kimi yaşadığınızı bilirdiniz. Şamanizmdən qalma müasir müsəlman türklərinin bəzi inancları. Məsələn, göz muncuğu. Bunun şamanlarda istifadə məqsədi pis ruh olan albısı qovmaqdır. Bu pis ruhun məhz mavi göz muncuğundan qorxduğu düşünülürdü. İndi də mənasını bilmədən çox geniş istifadə olunur. Soruşsan albısı ruhuna inanmaz, mifolojik deyərik. Amma gəl gör ki, evimizdə onu qovmaq üçün göz muncuğu var. Digəri isə ölünün 40-ı, 3-ü, 7-si. Bunları eşitmirsiniz. Kimdənsə soruşsan qədim İslam ənənəsi və s. deyə bilər. Amma bu da şamanizmdən gəlir. Qədim şamanlarda ölünün ruhu 3-ü, 7-si, 40-ı günlərdə ruhlar aləminə daxil olur. 40-cı gün ruh aləm dəyişdiyi gün olaraq bilindiyi üçün uşağın da böyüyün ilə 40-ı müsəlmanlar tərəfindən keçirilir. Başqa bir inanc isə filmlərdə rastınıza çıxan ağaclara yaylıq bağlamaq. Qədimdə şamanların bunu etmə səbəbi müqəddəs ruhlardan arzularını diləmək, dua etməkdir. Müsəlmanlar isə bunu tanrıya edilən dua kimi özəlləşdiriblər. Və yenə filmlərdə rastımıza çıxan hətta bəzi yerlərdə hələ də istifadə olunan kurşun dökmək deməz şamanizmdən müsəlman türklərinə qalan inancdır. Əvvəllər şamanların pis ruhları qovmaq məqsədi ilə etdiyi bu inanc günümüzdə müsəlman türklərə tərəfindən bəxt açma, nəzər qovma olaraq özəlləşdirilib. Bu inanc sistemində isə günəş batdıqdan sonra ölünü bastırmaq şamanizmlə gün batdıqdan sonra dünya möhürlənir. Buna görə də ölünü o vaxtı bastırmaq olmaz. Ümumiyyətlə mevlud kimi ölü bastırma mərasimin demək olar ki, hər hissəsi müsəlmanlara şamanizmdən keçib. Başqa biri isə su kimi get, su kimi gəl. Gedənin arxasından su tökmək. Şamanizmdə onun ruhunun tezliklə geri dönməsini ümid eləmək idi. Bu inancda isə gecə dırnaq kəsmək şamanizmdə ruh, ət və dırnaqla əlaqəli olduğu üçün gecə dırnaq kəsdikdə pis ruhlar gəlirmiş. Allah yuxarıdadır cümləsi və dua edərkən əllərin göyə tutulması da şamanizmdən gəlib. Əslində, İslamda Tanrı hər yerdədir. Allah yuxarıdadır ifadəsi şamanizmə aiddir. Bəzəkli məzardaşları, yeni gəlinlərə qırmızı lent bağlamaq, xına yandırmaq, su içərkən başını tutmaq, güzgü sındırmaq, sağ ayaqla ilk addımı atma və daha nələr nələr. Şamanlardan daha şamanıq sanki. Bu videonun da sonuna gəldik. Videonu bəyənib paylaşmağı unutmayın. Mən sizə belə məlumatlar çatdırdığım üçün xoşbəxtəm şəxsən.